Baş prokurorluq mülki vətəndaşlara işğaldan azad edilən ərazilərə getməməklə bağlı xəbərdarlıq edib. Xəbərdarlıqda deyilir, dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, icazəsiz səyahətlər mülki şəxslərin minaya düşərək həlak olmaları və ya ağır dərəcəli bədən xəsarətləri almaları ilə nəticələnir. İnsanların polis postlarından yayınaraq və ya ara yollardan istifadə etməklə işğaldan azad edilən ərazilərə daxil olması nəticəsində mina və partlamamış hərbi sursat təhlükəsinə məruz qalması riski çox yüksəkdir. İşğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi işi başa çatana dək, icazəsiz və ya qanunsuz səfər insanların həyatı üçün təhlükəli ola bilər, deyə xəbərdarlıqda bildirilib. Prezident İlham Əliyev də fevralın 4-də Vüqar Süleymanova Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edərkən bu məsələyə toxunub. Əfsuslar olsun ki, son günlərdə və müharibədən sonra azad edilmiş torpaqlarda bədbəxt hadisələr baş verir. Mən Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm, onlardan xahiş edirəm ki, onlar icazəsiz, qanunsuz, azad edilmiş torpaqlara getməsinlər. Mən insanların bu addımlarını bir tərəfdən başa düşərək ki, onlar uzun illər vətən xəsrəti ilə yaşamışdılar. Hər bir keçmiş məcburi köçkün tezliklə öz doğma torpağına, doğma kəndinə qayıtmaq istəyir. Ancaq xahiş edirəm ki, gözləsinlər. Bir qədər gözləsinlər ki, minalardan təmizləmə işləri başa çatsın. Çünki bu böyük təhlükədir. Həm piyadalara, həm avtomobillərə böyük təhlükədir. Və müharibədən sonra bir neçə belə bədbəxt hadisə olub, insanlar həlak olub, yaralanıb. Və eyni zamanda postlarda dayanan əməkdaşlar da daha da ciddi nəzarət işlərini təşkil etməlidir ki, azad edilmiş torpaqlara qanunsuz, icazəsiz gedişə son qoyulsun. Prezident azad edilmiş torpaqların minalardan təmizlənməsi işini birinci dərəcəli vəzifə adlandırıb. Təsadüfü deyil ki, müharibə başa çatandan sonra Müdafiə Nazirliyinə əlavə istehkamçı taborların yaradılması ilə bağlı göstəriş də verilib və onlar yaradılıb. Bugünə qədər mina təmizləmə işlərinin təqribən 80-90%-ni Müdafiə Nazirliyinin istehkamçıları görüb. Amma bundan sonra işin əsas hissəsini Mina Təmizləmə Agentliyi görməlidir. Ermənistan bizə mina sahələrinin xəritələrini bildiyiniz kimi verməyib. Ona görə burada peyk təsvirləri önəmli rol oynaya bilər. Eyni zamanda mən hesab edirəm ki, özəl şirkətləri bu işlərə biz cəlb etməliyik. Mən artıq göstəriş vermişəm. Xarici şirkətlərlə indi danışıqlar gedir. Onları cəlb etmək hesab edirəm ki, işimizi yüngülləşdirmək üçün önəmli addım olacaqdır. Bununla paralel olaraq hesab edirəm ki, yerli şirkətlər də yarana bilər. Çünki bizdə bu vaxta qədər belə təcrübə olmamışdır. Ancaq işin həcmini nəzərə alaraq mən hesab edirəm ki, özəl şirkətlər yarana bilər. Azərbaycan biznes dairələri burada öz sözünü deyə bilər və beləliklə daha qısa müddət ərzində biz bu işləri görə bilərik. Əlbəttə ki, bu özəl şirkətlər müvafiq texnika ilə təmin edilməlidirlər. Eyni zamanda onlara Mina Təmizləmə Agentliyi sertifikatlar da verməlidir. Onlar akreditasiyadan keçməlidir. Və eyni zamanda xarici şirkətlərlə birgə müəssisələr də yaradıla bilər. Ona görə siz agentliyin rəhbəri kimi bu işlərə də fikir verin.
Qeyd edək ki, Azərbaycan ordusunun mühəndis qoşunlarının maddi-texniki təminatının yaxşılaşdırılması, azad edilmiş ərazilərdə aparılan minalardan təmizlənmə işlərinin sürətləndirilməsi və təhlükəsizlik tədbirlərinin gücləndirilməsi məqsədi ilə Türkiyə Azərbaycana 20 ədəd mexaniki mina təmizləyən maşın göndərib. Artıq avadanlıqların bir hissəsi ölkəmizə gətirilib. Texnika azad edilmiş ərazilərimizdə dislokasiya olunan Azərbaycan ordusunun mühəndis istehkam bölmələrinin sərəncamına verilərək yaşayış məntəqələrimizin və əkin üçün yararlı olan ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərinə cəlb ediləcək.